Altından. Bir azca da gecikseydiniz, yəqin ki bunu xoren özü yeyəcəkdi. Ya, xoren başı üçün deyil. Həzm eləməz mədəsi? Ya, ya, o götürməz. Bəli, bəli, əziz. Belə dəyərli şeylər onluq deyil. Əziz izləyicilərimiz, bax, Azərbaycan ordusu Xocavənddə tarix yazır. Baxın, baxın, fəxr edin Azərbaycan əskərləri ilə, fəxr edin, həqiqətən. Sevgilim seyrə çıxar, burada gəlik baharı. Sevgilim seyrə çıxar, burada gəlik baharı. Bir azca da gecikseydiniz, yəqin ki bunu xoren özü yeyəcəkdi. Ya, xoren başı üçün deyil. Həzm eləməz mədəsi? Ya, ya, o götürməz. Bəli, bəli, əziz. Belə dəyərli şeylər onluq deyil. Əziz izləyicilərimiz, bax, Azərbaycan ordusu Xocavənddə tarix yazır. Baxın, baxın, fəxr edin Azərbaycan əskərləri ilə, fəxr edin, həqiqətən. Sevgilim seyrə çıxar, burada gəlik baharı. Sevgilim seyrə çıxar, burada gəlik baharı. Burada bir teşekkür.